bəzi suala baxaq. Gümüşən qatı sulfatın reaksiyasıdır. Alınıb gümüş bir sulfat x və y maddəsi. İndi deyilir ki, maddələrdən x oksigenlə reaksiya daxil olmur, minus yazılıb, y isə oksigenlə reaksiya daxil olur. İndi biz buradan gümüşün qatı sulfatla reaksiyası ilə alınan maddələri qeyd etsək Buradan belirdik ki gümüş bir sulfat alınır. Zaten bize verilir. Buradan SO2 qazu və nə alınacaq? Su alınacaq. Onların ikisindən əlbəttə ki su son yama məhsul olduğuna görə oksigenlə reaksiya daxil olmur. Hədimik ki xımız nədir? Su, H2O. Və y-də nə olacaq? SO2. Nindi nə deyirlər? Deyilib ki y maddəsi üçün hansı ifadələr doğrudur? Qulaq yumurta ilə qazda Aha, hidrojen sulfitdir, HSO2dir. Yəni SO2 olaq yumurta ilə qaz deyil. Bu hidrogen sulfitə məxsusdur. Sulfit turşunun anhidrididir. Doğrudur, SO2 üzərinə su gəlsə sulfitalarıq. Deməli doğru ikidə. Sonra həm oksidləşdirici, həm redoks edici olur. Bilir də ki, kükür mənfi yüksəlmə dərəcəsi göstərən zaman yalnız redoks edici Müsbət 6-da, yəni maksimum oksidləşmə dərəcəsində isə yalnız oksidləşdirici olur. Amma burada SO2-nin tərkibində müsbət 4-dür. Deməli, aralıq olduğuna görə həm oksidləşdirici, həm redoks edicidir. Üç şərtdə də doğrudur. Sulfitlərə xlorid turşunun təsiri ilə alınır. İndi gəlin buna baxaq. Sulfitlərdən sövfət edirik. Diqqət edin. Bu sulfitlərin üzərinə xlorid gəldikdə biz nə alardıq? İki dördün süfi də varlıq, amma bizə lazım də əks və. Demək ki, o daha sərtdir. Doğru cavab hansı olacaq? 2 və 3-cü seçimlər. Ona görə də B variantı doğru cavab olacaq.